birbirine de koyabilmeli ki bu kadar anarşiya başarılı kesin ölkədarımız MİTİB'in kadrları Azerbaycan halkının, Azerbaycan dövlət başını xayanat edilsinler. Muharibə devrində bir cəhsinin balası getdi mi? Bir tane zirahşmətinin balası gedir bizizdədarlarının. Onlar ne bilir şehit nədir? Onlar ne bilir qazi nədir? Balaların hamısı xaricdə eşitləsində yaşayırlar. Balaları gidip, belə de çayı dollarla kızdırırlar. Çayları, səmavarları dolla istedirlər. Bu da bunların Azerbaycan'a verdikleri, belə de xeyir. Buna göre de mən düşünürüm ki, millet olarak biz artık düşünmeyin zamanı gelip çatıbdı. Bu kadrların əksəriyyəti ilənibdi, naftalini iyi verir. Artık rayon icra hakimiyyətinin başçıları hamısı bir hissəsi tutulubdu, bir hissəsi yenə getməlidir, həbs edilməlidir.